dünən gecədən etibarən artıq Azərbaycan prezidenti, hazırki prezident İlham Əliyevin prezidentliyə namizədlikdə lider olması münasibəti ilə ona təbrik məktubları gəlir və təbrik məktublarından zənglər də gəlir eyni zamanda. Qardaş ölkə prezidenti, cumhurbaşkanı Recep Tayyip Erdoğan eyni zamanda digər ölkələrin prezidentləri də Prezident İlham Əliyevi lider seçilməsi münasibəti ilə təbrik edirlər və onu vurğulayırlar ki, məhz Prezident İlham Əliyevin qətiyyətli siyasəti nəticəsində Qarabağ işğaldan azad olundu və Qarabağda hazırda abadlıq, quruculuq işləri həyata keçirilir və eyni zamanda məhz Qarabağda həyata keçirilən abadlıq, quruculuq işlərində birbaşa olaraq burada həm Azərbaycan dövlətinin heç kimin kömək almadan məs özü həyata keçirdiyi proseslər var və proseslər nəticəsində onu göstərdi ki, Azərbaycan xalqı hər zaman öz liderinin yanındadadır. Azərbaycan xalqı hər zaman öz seçiminə sadiqdir və elə bizim müzakirəmiz də olacaq. Bizim studiyamızın da qonağı var və bizim də müzakirələrimiz əsas istiqamətlərdə elə bunlardır studiyamızın qonağı millət vəkili Tural Gəncəliyevdir və onu vurğulamaq lazımdır ki, məsr prezident İlham Əliyevin qətiyyətli siyasəti nəticəsində Azərbaycan xalqı günü-gündən həm rifah halı düzəlir, həm inkişaf edir, həm iqtisadiyyatı Azərbaycan xalqının kifayət qədər önəmli bir vəziyyətə gəlib. Belə elə müzakirələrimiz də bununla davam edəcək. Tura müəllim salam, xoş gəlmisiniz. Salam sizə. Salamlayıram, təşəkkür edirəm dəvət etdiyiniz. Çox sağ olun Tura məlim sizi təbrik edirəm sizə. Qarşılıqlıdır. Mən də sizi təbrik edirəm, xalqımızı təbrik edirəm. Gözəl seçimdir. Qalib xalq öz qalib liderini seçdi və beləliklə də biz yeni Azərbaycana güclü liderlə yolumuzu davam eləyirik və həqiqətən də müdrik Azərbaycan xalqı bir daha öz müdrik seçimini etdi və dünyaya da göstərdi. Öz xalqımız da bu müdrik seçimi ilə tarixi mühüm tarixi proseslərdə necə qərar vermək lazımdır baxırıq biz dünyada gedən bəzi prosesləri, bəzi ölkələr orada gedən prosesləri izləyirik və həqiqətən də müdrik liderin seçilməsi və müdrik xalqın olması çox önəmli faktordur. Bu gün baxırıq bəzi dövlətlər, bəzi xalqlar məs güclü lider olmadığına görə, ölkələrinin idarə edilməsində çatışmazlıqlara görə çox çətin vəziyyətə düşüblər. Bu gün Rusiya-Ukrayna münaqişəsi, Yaxın Şərqə gedən proseslər, dünyanın müxtəlif bölgələrindəki proseslərdə baxaraq məs güclü dövlət adamının olmaması xalqların necə gedib uçuruma düşməsinə, rəzil gününə düşməsinə səbəb olur. Ona görə də Azərbaycan xalqı bir daha öz seçimini etdi. Hamımız üçün uğurlu olsun. Yeni Azərbaycan, güclü Azərbaycan dünyaya ə bir güc mərkəzi kimi formalaşaraq irəli çıxmış Azərbaycan və təbii ki cənab prezidentdən Ə, bizim liderimiz kimi bu yolumuzu davam eləyirik. İlk Azərbaycan xalqı ə, öz liderinin ətrafında birləşdi və yenidən düzgün gələcəyi üçün seçim etdi və ə, həm exit pollun nəticələrinə əsasən, həm mərkəzi seçki komissiyasının sədri ilə gecə saatlarında çıxış etdi və ə, nəticələri açıqladı. İlkin nəticələrə də görə ə, 93% üstü bir ə, faiz göstəricisi ilə prezident İlham Əliyev liderdir. Lakin ə, Bir də digər bir məqam var. Dünya ölkələrinin məs burda rolu Azərbaycan prezidenti İlham Əliyevin apardığı çox qətiyyətli və düzgün siyasət bəzi hallar baş verirdi. Məsəl üçün ölkəmizdə keçirilən beynəxalq təşkilatların, beynəxalq qurumların tədbirləri və o tədbirlərdə Azərbaycanda Xəlisayda həmin ölkələrin liderləri gəlirdi, həmin ölkələrdən beynəlxalq qurumlar gəlirdi və Azərbaycan prezidenti İlham Əliyev ə, o ölkələrlə kifayət qədər sıx əlaqələr qururdu. Bura həm Qoşulmama hərəkatı ölkələrinə aidddir, həm ə, ümumiyyətlə fərqli müsəl müsəlman ölkələri, türk dilli ölkələr aiddir və biz bu prosesləri, yəni bu siyasətin nəticəsi olaraq bizə qarşı yönələn o qərəzin cavabını aldıq. Bizim bu sıx əlaqə bizim düzgün siyasətimiz nəticə verdi və hə, bizə atılan şər böhdan qərəzlərə qarşı həmin ölkələr beynəhaqq platformalarda Azərbaycanın haqlı belə deyək səsini müdafiə etdi. Bu isə onun göstəricisidir ki, artıq Azərbaycan dövləti əvvəldən bütün proqnozları vermişdi və düzgün siyasət aparırdı. Bunu belə də adlandıra bilərikmi? Bəli, haqlısınız. Çünki cənab prezidentin rəhbərliyi altında Azərbaycan çox güclü və liderimiz güclü lideri olan güclü ölkəyə çevrilmişdi və bunun nəticəsində artıq bütün beynəlxalq təşkilatlar, əksər ölkələr, bəzi beynəlxalq təşkilatlar, biz xüsusilə Avropa təşkilatlarını istisna etsək, hamısı Azərbaycanın nüfuzunu, çəkisini, gücünü qəbul eləyir və Azərbaycanla əməkdaşlıq etmək istəyir və dünənlərlər artıq bildiyiniz kimi cənab prezidentin ə qələbə gəlməsindən sonra müxtəlif ölkə başçıları təbrik məktubları, təbrik mesajları göndərirlər. Bütün bunlar onun göstəricisidir ki, Azərbaycan yeni bir reallıq yaratmışdır. Prezident İlham Əliyevin beynəlxalq nüfuzu təbii ki, Azərbaycanın nüfuzu və Azərbaycanın gücü deməkdir. Məs son zamanlar biz xüsusilə də vətən müharibəsində qalib gəldikdən sonra Azərbaycanın dünyada artan nüfuzunun çoxaldığını gördük və beləliklə beynəlxalq təşkilatlar, beynəlxalq platformalar Azərbaycanla əməkdaşlıq etməyə, Azərbaycanla daha yaxın münasibətlər qurmağa can atdılar. Bilirsiniz, Azərbaycan qoşulmama hərəkətinə çox müvəffəqiyyətlə sədirliyyət etdi. Bu sədirliyin də əsas səbəbkarı məsc güclü prezidentimizin məsc qoşulmama hərəkətinin tarixində indiyənə qədər olan ən uğurlu sədirlik dövrünə bizə yaşatdı və daha sonra bilirsiniz bu il biz artıq BMT-nin digər mühüm bir məsələ böyük tədbiri gözləyir bu ətraf mühit iqlimlə bağlı iqlim dəyişikliyi ilə bağlı COP29 sessiyasıdır. Ümumiyyətlə bütün bunlar həm də Azərbaycanın dediyimiz kimi bir regional oyunçu olmaqdan çıxaraq qlobal bir oyunçuya çevrilməsinin göstəricisidir və Azərbaycan bu gün istər kommunikasiya xətlərinin, marşrutların üzərində yerləşən ölkə kimi şərq, qərb, şimal, cənub marşrutlarının üreyndə yerləşən bir ölkə kimi və həmçinin özünün müdrik, ağıllı xarici siyasəti ilə, daxili siyasəti ilə stabil, güclü bir ölkəyə çevrilmişdir. Deyək ki, bizim bu qələbiyyətimizi, bizim bu uğurlarımızı təbii ki, onları dəstəkləyib yanımızda olan ölkələr, dost ölkələr var. Ancaq təəssüflər olsun ki, bilirsiniz, Avropa institutları, Avropa İttifaqında bəzi siyasətçilər, Avropa parlamentində bu məsələyə çox qələzli münasibət mövcuddur. Məsəl üçün mən dünən gözləyirdim ki, çətin olmasa o Avropada institutlarının nümayəndələri, bəlkə hansısa Avropa siyasətçiləri, heç olmasa bu 100 minlərlə keçmiş məcburi köçkünlərin artıq öz torpaqlarına qayıdaraq öz konstitusion hüquqlarını, seçki hüquqlarını Qarabağda, Xankəndində, Şuşada icra etməklə bağlı bir hansısa bir müsbət bir təbrik mesajı göndərərdilər ki, 30 ildən sonra insanlar öz evlərinə qayıdıb seçki hüquqlarını öz evlərində istifadə eləyirlər. Ancaq bunu təbii ki, olmadı. Bu onların Avropa təşkilatlarının qərazini göstərir. Ümumiyyətlə bu gün biz Azərbaycana dərs vermək istəyən, Azərbaycana guya öz ə, aləmlərində hansısa bir irad tutmaq istəyən təşkilatlara baxanda görürük ki, məsələn Avropada bu gün neofaşist, saxta meylli ifrat ideologiyanın ə üzərində qurulan partiyaların sayı göbələk kimi artmaqdadır. Mən ə, hesab edirəm ki, 2024-cü ilin iyun ayında Avropa parlamentinə seçilə, ə, keçiriləcək seçkilərdə biz onu xüsusi izləyəcəyik və orada ə, ifrat ideolojiya ideolojiya malik olan partiyalar artıq Avropada çox populyarluq qazanır. Həmin bu təşkilatlar, həmin bu ölkələr gəlib Azərbaycana dərs keçmək istəyirlər. Biz dünən baxdıq Azərbaycan vətəndaşı kəndindən ahlına qədər necə entuziazmla, necə həvəslə gedib seçki məntəqələrində səs verdi. Biz baxdıq yaşlı nəslin nümayəndələri səhətlərindəki fiziki, yəni fiziki problemlərə baxmayaraq necə istəklə səs verdilər. İndi siz bunu müqayisə edin Avropada olan həmin o neofaşist ideologiyasına sadiq partiyalar və onların tərəfdarları ilə Həqiqətən də Avropada bu mən deyərdim ki, 2-ci Dünya müharibəsindən öncə formalaşmış bir vəziyyəti xatırladır və bunlar gəlib Azərbaycana irad tuturlar. Ölkəmizdə fəaliyyətdə olan beynəlxalq müşahidəçi missiyaları yetki ilə deyirlər ki, Azərbaycanın prezident seçkiləri kifayət qədər şəffaf və düzgün keçirildi. Hətta Rusiyadan olan nümayəndə heyəti belə bir fikir səsləndirdi ki, biz bunu Rusiyada da tətbiq etməliyik bu təcrübəni, çünki 2024-cü ildə eyni zamanda Rusiyada da prezident seçkiləri olacaq və biz buradan təcrübə toplayacağıq. Artıq Azərbaycan dünya ölkələrində, hətta özündən də ərazi cəhətdən böyük ölkələrə bir təcrübə oldu deyə bilərikmi? Əlbəttə ki, bizim seçkilərdən təcrübə baxımından həm gəlib seçkiləri müşahidə etmək, həm seçkilərdə tətbiq olunan metodologiyaları, texnologiyanı əgər özləri üçün tətbiq eləyib, yəni bu təcrübə mübadiləsi baxımından da həmin ölkələr üçün, həmin təşkilatlar üçün mühümdür. Biz xüsusilə burada qoşulmama hərəkətinin nümayəndəsinin e, deməli fikirlərini eşitdik. Qoşulmama hərəkatı çox böyük bir coğrafi arealı əhatə edən bir təşkilatdır və BMT-nin demək olar ki, ən böyük sayına görə BMT Baş Assambleyasından sonra ən böyük təşkilat hesab olunur və ona görə də həmin bu qurumun da nümayəndələrinin fikirləri bizim üçün çox önəmli idi. Və təbii ki, bilirsiniz, seçkilər hər dəfə yeni seçkilər, başqa ölkələrdə seçkilər, yeni təcrübədir və xüsusilə nəzərə alsaq ki, bu Azərbaycanın tarixində xüsusilə də post-münaqişə dövründə torpaqlarımız işğaldan azad edildikdən sonra Qısa bir zamanda biz darmadağın edilmiş Qarağaqda seçki dairələri, seçki məntəqələri yaradıb orada seçkilər keçirdik. İnsanların entuziazmla necə iştirak etdiyini gördük. Hətta bu baxımdan da məsəl üçün dünyanın bəzi ölkələri üçün bir nümunə ola bilər. Çünki qısa bir zamanda belə bir seçkilərin keçirilməsi, həmçinin bərpa quruluş torpaqlarımıza yeni, yeni nəfəsin verilməsi baxımından da çox önəmli bir haldır. Ona görə də mən hesab edirəm ki, sırf post-münaqişə dövründə seçkilərin keçirilməsi, bütövləşmiş, suverenliyi tamlaşmış bir Azərbaycanda seçkilərin keçirilməsi təcrübəsi baxımından bu ölkələr üçün, bu qurumlar üçün, beynəlxalq e, deməli təşkilatlar üçün çox önəmli və maraqlı ola bilər. E, biz isə dediyimiz kimi, bu seçkilərdən sonra Azərbaycan yeni bir dövrə qədəm qoyur, yeni çağırışlar, yeni problemlər deməyək, yeni dünyada gedən prosesləri nəzərə alsaq bizə lazım idi ki, Azərbaycan sanki bir növ bu geosiyasi, geotektonik dəyişik hadisələri qabaqlasın. Biz hazır olmalıyıq. Bilirsiniz, dünyanın yenə də müxtəlif ölkələrində proseslərə baxsaq, bizə lazımdır ki, stabil ölkə olaraq öz Ə, həm cəlb ediciliyimizi iqtisadi investor investisiyalar üçün həm e, siyasi təhlükəsiz bir e, ölkə kimi dünyada öz cəlb ediciliyimizi qoruyaq. Azərbaycan artıq bir marka kimi, yəni dünyanın e, güclü bir markası kimi e, üzə çıxır. Horizontda yeni güclü Azərbaycanı biz görürük və hətta bu e, dünya təcrübəsində də bir yenilikdir ki, Azərbaycan e, deyək öz torpaqlarını e, ən yüksək səviyyədə, yəni həm siyasi, hərbi, iqtisadi metodlardan ağılla, müdrüklə istifadə edərək öz torpaqlarının, ərazilərinin suverenliyini, suverenliyini, ərazi bütövlüyünü təmin etmişdir və yenə Azərbaycanda keçirilən yeni seçki də məsən dünya üçün, bizim dostlarımız üçün, bizi dəstəkləyənlər üçün və hətta düşmənlər üçün də bir görk oldu. Onlar baxsınlar, görsünlər ki, Azərbaycan necə qısa bir zaman ərzində bu bu müvəffəqiyyətləri aldı eləyir və <coughs> həqiqətən insanların sevinci, əhval-ruhiyyəsi bu seçkilər tarixə düşdü. Çünki bu seçkilər xüsusilə də mən Şərqi Zəngəzur zonasında, Qara Qabağ iqtisadi zonasında səs vermədə iştirak edən insanlardakı o entuziazmı gördükdə, sanki onlar 30 il gözləirdilər ki, öz doğma şəhərlərimizdə, Xankənddə, Şuşada, Laçında seçki məntəqələrinə getsinlər. O ikiqat bir sevinci idi. Bax bunu da bu beynəlxalq təşkilatların nümayəndələri öz gözlərilə gəldilər, gördülər və ümidvaram ki, bu haqqda öz hesabatlarında, yəni əhatəli məlumat verəcəklər qurbanam təşəkkür edirəm biz də əminik ki o Şuşadakı atəşvəşanlıq da daxil olmaqla hə. necə Xankəndidə Şuşada işğaldan azad olunan ərazilərimizdə paytaxt Bakıda o, o... Bizim xalqımızın can fəşanlığını, sevinməsini əminəm ki, izləyiblər. Bə Çünki onlar çox diqqətlə müşahidə edirlər bu edirdilər bu seçkilər prosesini. Təşəkkür edirik ki, gəldiniz Sağ və studiyamızın qonağı oldunuz, suallarımızı cavablandırdınız. Qeyd edim ki, studiyamızın qonağı Millət Təklili Tural Gəncəliyev idi və o bizimlə birlikdə 7 fevral bütöv suveren Azərbaycan da keçirilən məs prezident seçkiləri haqqında danışdıq və bir daha vurğuladıq ki, Azərbaycan xalqı öz liderinin ətrafında onda sıx birləşib və Azərbaycan xalqı nə istədiyini bilirdi. Məs bu səbəbdən də prezident İlham Əliyev, hazırki prezident İlham Əliyev bu seçkilərin nəticələrini ilkin nəticələri olaraq məs lider oldu.